Ermənistanın Xarici İşlər Naziri Ararat Mirzoyan, Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatına üzv ölkələrin Xarici İşlər Nazirləri Şurasının Almatıda keçiriləcək iclasında iştirak etməyəcək. Bu barədə Ermənistan Xarici İşlər Nazirinin mətbuat katibi Ani Badalyan bildirib. Qeyd eləyək ki, iyunun 21-də Almatıda Qazaxıstan Baş Nazirinin müavini, Xarici İşlər Naziri Murat Nurtleyanın sədriyi ilə Şuranın iclası keçiriləcək. İclasda beynəlxalq və regional təhlükəsizliyin aktual məsələlərinin müzakirəsi planlaşdırılır. Görüşün yekununda KTMT-nin fəaliyyətinin daha da təkmilləşdirilməsinə yönəlmiş sənədlərin imzalanacağı, bir sıra siyasi bəyanatların qəbul ediləcəyi gözlənilir.